Binəqədi rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Ramil Səfərov saxlanılıb. Onun üzərindən 3 kiloqramdan çox tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana aşkarlanıb. Ramil Səfərov narkotik vasitəni sosial şəbəkədə tanış olduğu şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşının göstərişi ilə əvvəlcədən müəyyən edilən məkandan satış məqsədi ilə götürdüyünü bildirib. İran vətəndaşlarımla tanış oldum. Yazdı mənə. Marifuan atımı, gel götür onu. Konum attı, getdim götürməyə ki, gördüm, yeşə bir bağlamadı. Götür belə aralaşmaq istəyəndə polis əməkdaşları tutdular mənim. Ramil Səfərovun daxil olduğu narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində əməliyyat tədbirləri davam etdirilir.